Gəlin rasional funksiyaların qrafiklərinə aid çalışmalara baxaq. Fərz edək ki, y = 2x/x + 1 funksiyası verilib. İndi olaraq bu funksiyanın üfüqi asimptotlarının olub-olmadığını araşdırmalıyıq. Bunun üçün də biz surət və məxrəcdə ən yüksək dərəcəli həddə baxmalıyıq. Surətdə ən yüksək dərəcəli hədd. Burada sadəcə bir hədd var. Bu 2x-dir məxrəcdə isə ən yüksək dərəcəli hədd x-dir. Bunların güvvəti 1-dir. X sonsuzluğa yaxınlaşdıqca, y x çox böyük qiymətlər aldıqca bu iki hədd daha önəmli olacaq. Burdakı birin əhəmiyyəti qalmayacaq. O zaman y təxminən bərabər olacaq 2x/x Və bu da 2-yə bərabər olacaq. Bu, həmçinin x mənfi sonsuzluğa yaxınlaşdığı hal üçün də doğrudur. X çox böyük mənfi qiymətlər aldıqca, y-nin qiyməti 2-yə yaxınlaşacaq. Burdakı 1-in əhəmiyyəti olmayacaq. Gəlin bu üfüqi asimptotu qrafikdə çəkək. Bu y=2 xəttidir. Qrafikini çəkək. Bu bizim üfüqi asimptotumuzdur bu y = 2 xəttidir. Və gəlin bura yazaq. Üfüqi asimptot. Bu x müsbət və ya mənfi sonsuzluğa yaxınlaşdıqca qrafikin yaxınlaşdığı, ancaq heç vaxt toxunmadığı bir xəttdir. Gəlin şaquli asimptotlara baxaq. Bilirik ki, x-in -1 qiymətində bu funksiyanın mənası yoxdur. Deməli, x -1 olduqda y-nin mənası yoxdur. Bu həqiqətən də doğrudur, çünki x -1 olduqda məxrəc 0-a bərabərdir və 0-a bölmək mümkün deyil. Bunun mənası yoxdur. Bu şaquli asimptotdur, çünki burdakı x heç nə ilə ehtisar olunmur. Gəlin qısa bir nümunəyə baxaq. Fərz edək ki, y = x + 1 / x + 1 funksiyası verilib. Düşünə bilərsiniz ki, x -1 olduqda bu funksiyanın mənası yoxdur. Doğru düşünmüş olarsınız, çünki x-in yerinə -1 qoysaq məxrəcdə 0 alınacaq, ancaq surətdə də 0 olacaq. Deməli 0/0 alınacaq. Bunun mənası yoxdur. Ancaq əgər x -1 olmasa, yəni surət və məxrəc 0-dan fərqli olsa, o zaman surəti və məxrəci x+1-ə bölə bilərik və bu da nəticədə 1-ə bərabər olacaq. O zaman deyə bilərsiniz ki, x -1-dən fərqli olduqda bu funksiyanın qiyməti 1-ə bərabər olacaq. x -1 olduqda 0/0 alınır. Və bunun mənası yoxdur. Belə olduqda şaquli asimptotumuz olmayacaq. Bunun qrafikində şaquli asimptot olmayacaq. Gəlin bu funksiyanın qrafikini də çəkək. Bura çəkəcəm. Əgər bunun qrafikini çəkəsə olsaq, y x-ın -1 qiyməti xaric bütün qiymətlərində 1-ə bərabər olacaq. Bu halda qrafik x = -1 nöqtəsi xaric y = 1 xətti olacaq. x = -1 olduqda funksiyanın mənası yoxdur. Bu qrafikdə bir boşluq yaranacaq və bunun ətrafında kiçik bir dairə çəkəcəy, çünki x = -1 olduqda y-in hansı qiymət aldığını bilmirik. Qrafik təxmini buna oxşayacaq. Bu üfüqi xəttə bənzəyəcək. Şaquli asimptotu yoxdur. Ona görə ki, surət və məxrəc x-ın -1-dən fərqli bütün qiymətlərindən ixtisar olunacaq. Deməli, şaquli asimptotları taparkən məxrəcin surətlə ixtisar olunmadığından əmin olmalıyıq. Bu halda da belədir. Bu halda isə ixtisar olunur, ona görə şaquli asimptot yoxdur. Bu halda ixtisar olunmadığına görə şaquli asimptot var. Bu qrafik üçün x = -1 şaquli asimptotdur. x = -1, gəlin bu şaquli asimptotu çəkək. Sonra isə x-a bir neçə qiymət verib y-ləri tapa bilərik. x beraber 0 olduqda 2 vur 0 edir 0. 0 bölünsün 0, üstə 1. Bu da 0 böl 1'dir, hansı ki 0'dır. Deməli bu 0, 0 nöqtəsidir. x 1 olduqda 2 vur 1 edir 2, böl 1, üstə 1. Bu da 2 böl 2 edir, yəni 1. Bu 1, 1 nöqtəsidir. Bu da bu nöqtədir. Digər nöqtələri də tapa bilərik, ancaq əyrimiz buna bənzəyəcək. Sol tərəfdən şaquli asimptotaya yaxınlaşdıqda funksiya mənfi sonsuzluğa yaxınlaşacaq, yəni funksiya beləcə mənfi sonsuzluğa gedir. Sağ tərəfdən isə funksiya üfüqi asimptotaya yaxınlaşacaq, təxminən buna oxşayacaq. İndi isə gəlin x-ə başqa qiymət verək x - 2 olduqda funksiyanın qiyməti nəçə olacaq? Mənfi -2 vur 2 -4 edir. Surətdə -4, məxrəcdə isə -2 + 1 -1 edir. Deməli bu 4-dür. Bu -2, 4 nöqtəsidir. Mənfi -2, 1, 2, 3, 4. Mənfi -2, 4 nöqtəsi. Gəlin x-ə -3 verək x - 3 olduqda surətdə 2 vur -3 -6 edir, böl -3 üstəgəl 1 -2 edir. -6 böl -2 edir müsbət 3. Deməli bu -3, 3 nöqtəsidir. 1 2 3 1 2 3. Bu nöqtədə burdadır. Qrafikimiz buna bənzəyəcək. Biz mənfi sonsuzluğa yaxınlaşdıqca qrafikimiz üfüqi asimptota yaxınlaşır. X -1-ə yaxınlaşdıqda qrafikimiz müsbət sonsuzluğa yaxınlaşır. Gəlin bunun həqiqətən də bu tənliyin qrafiki olduğunu təsdiq edək. Kalkulyatordan istifadə edəcəm. Mən burada y = 2x/ böl. x + 1 Bir funksiyanın qrafikini quracam. Budur, qrafikimiz buna çox oxşuyur. Burda şaqoli asimptot nöqtələri birləşdirsə də, əslində funksiya burda təyin olunmuyub. Sadəcə bütün kalkulyatorlar hesablamaları çox detallı şəkildə aparır və sonra bütün nöqtələri birləşdirir deyə qrafik buna bənzəyir. Əslində bunun asimptot olduğunu kalkulyator başa düşmür. Nəticədə bütün nöqtələri birləşdirir. Burda isə birləşmə olmamalı idi. Ümidvaram bu sizin üçün faydalı çalışma oldu.